Talibov. İran xüsusi xidmət orqanları ilə danışıbdır. Əgər İran Azərbaycana hücum etmək, yəni müharibəyə, Azərbaycanla İran müharibəyə başlayarsa, İran Azərbaycan arasında müharibə başlayarsa, Vasif Talibov heç bir müqavimət göstərmədən Naxçıvanı İrana təslim edəcək. Bunun qarşılığında Vasif Talibova sığınacaq veriləcək və 1 milyard pul, dollar pul veriləcək. 1 milyard dollar pul veriləcək. Və artıq bu barədə sənədləşmə video kasetlər halında sübutlar var. Bu xəbəri mənə Əli Nağıyevin sağında oturan adam mavini göndəribdir. Çerez. Çerez deyəndə bir adam atır o da mənə atır. Bu söhbəti İlham Əliyev bilir. Bu söhbəti Dövlət Təhlükəsizlik Xidməti bilir. Ona görə Naxçıvana son zamanlar təzyiqlər etməyə çalışırlar bacardıqları qədər. Türkiyənin gücündən, Putinin gücündən də istifadə edirlər bu barədə. Naxçıvan son zamanlar göstərilən təzyiqlərin əsl səbəbi budur. Bu sübutlar ortaya çıxıbdır ki, Naxçıvan təslim edəcək İrana. Ona görə də İlham Əliyev istəyir ki, Naxçıvanda Muxtar Respublika rejimini tam ləğv etsin. Həm də Vasif vurulmalıdır, vursun. Bunun üçün Putinin də, Erdoğanın da gücündən çox istifadə edir. Vasif Talibovu vurmaq İlham Əliyevin ən çətin, Paşayevlərin ən çətin bacara bilmədiyi işidir. Hal-hazırda bunun üzərində iş gedir. Vasif Talibovun vurulması, Naxçıvanın muxtariyyatının götürülməsi üzərində iş gedir. Vasif Talibov 6 il ərzində Dövlət Təhlükəsizlik Xidməti aşkar edib ki, Vasif Talibov 6 il ərzində 35 dəfə İrana səfər edibdir. 35 dəfə. 6 il ərzində 35 dəfə qeyri-rəsmi səfər edibdir. Əzəm vətənə, 1 ildə 6 dəfə edib. 6 ildə 35 dəfə. Görürsün nə deməkdir? Bir neçə ildə? Görümdə təxminən hesablayın da əzəm. 60 deməli 72 ay ərzində 35 dəfə qeyri-rəsmi səfər edib. Nərədə isə 2 aydan bir dəfə səfər edib. Bax, 6 il ərzində 35 dəfə səfər edib. 2 aydan bir səfər edib doğru. 6 il nədir? 72 aydır. Təxmini 32 ay, 2 ay, 10 gün, 2 ay yarımdan bir səfər edibdir o. Hələ qeyri qanunu. Amma indi ortaya çıxır ki, Dövlət Təhlükəsizlik Xidməti ortaya çıxardıb ki, Vasif Talibov 6 il ərzində qeyri qanunu 35 dəfə İrana səfər edibdir.